Avrupa İttifakı Şurası'nın Prezidenti Canap Charles Michel'in teşebbüsüyle Dekabr ve Aprel aylarında üç tərəfli görüşler geçirilmiştir. Görüşler hakkında demeli məlumat verilmiştir. Çok da danışmak istemiyorum bu meseleyle alakadar. Ancak elbette ki hem ekspertler hem Azerbaycan ictimaiyyeti gördüler ki yekun kommunikede Dağlı Qarabağ adı yoktur. Bu da təbiidir. Çünkü Azerbaycan buna etiraz etmiştir. Ve münaqişə sözü de yoktur. Bu da təbiidir. Çünkü münaqişə yoktur. Münaqişə həll olunub. İndi isə Avropa İttifaqı Azerbaycan-Ermənistan əlaqələrinin normallaşması ilə məşğuldur. Və son aprel görüşündə, 6 aprel tarixində keçirilmiş görüşdə bu məsələlər müzakirə edilmişdir. Bildiğiniz kimi Azerbaycan iki ölkə arasındakı əlaqələri normallaşdırmaq üçün 5 prinsipdən ibarət təklif vermişdir. Və Ermənistan tərəfi də bu təklifə müsbət yanaşmışdır. Və Brüsseldə keçirilmiş görüşdə, yəni Brüssel görüşünə qədər artıq bu açıqlamalar verilmişdir. Brüssel görüşündə isə mən sadəcə olaraq daha da bunu özüm üçün yəni aydınlaşdırmaq istəyirdim və aydınlaşdırdım ki, Ermənistan 5 prinsipi qəbul edir. Beləliklə, Azərbaycanın ərazi bütövlüyü qəbul edilir və Azərbaycana ərazi iddiasından Ermənistan əl çəkir. Yəni, bu 5 prinsipi əgər qəbul edirsə və bu aprel görüşündə təsdiqləndi, bu, deməli, məsələlər bu 5 prinsipin tərkib hissəsidir. Bu çox müsbət haldır. Və hesab edirəm ki, iki tərəfli əlaqələrin normallaşdırılması üçün əsas şərtdir. Və razılaşdırıldı ki, işçi qruplar yaradılsın, həm sərhədlə bağlı, həm sülh müqaviləsinin hazırlanması ilə bağlı və bildiyiniz kimi bugünlərdə Azərbaycan və Ermənistan Xarici İşlər Nazirləri arasında hesab edirəm ki, yaxın tarixdə son bəlkə də 30 il ərzində birinci dəfə telefon söhbəti də olmuşdur. Və bunu da biz müsbət qiymətləndiririk.